Hə, arkadaşlar, növbəti dərsimiz snaplərlə əlaqəli olacaq. Deməli, snaplər bizə çox vacib, normalda sönümlü halda olur. O fikir ver, snaplə bərabər bizə çox lazım olacaq, belə deyək də. Yəni, demək olar ki, işin əsaslarından biridir. Və snaplə bərabər bu parametri görürsünüzmü? Bu adı nədir? Yadımdan çıxıb. Snap to toggle. Sağ düymədə və buradan axis constraints bu koordinata aiddir. X-layer snaps. Nədir snaps? Snap'ı gətirirsiniz və yerləşdirirsiniz. Burada özü üçün rahat. Mənim üçün bu menülər rahatdır. Mən əvvəlki videolarda fikir verdim ki, mən video çəkəndə bunları göstərməyə çalışıram, amma görünür ki, orada videoda düşməmişdi, o problemi həll elədim. Artıq video çəkəndə bu komandalar yaxud modifaya girəndəki göstərən komandalar artıq görsənir. Köhnə videolara baxanlar üzrü sayısan, mən ona fikir verməmişəm. Elə çəkə-çəkə getmişəm. İndi növbəti dərslərdə xatırlatma kimi sizə başa salıram ki, bu boş bir yerdə sağ düyməni basırsınız. Mən buradakı işarələdiyim komandaları siz özünüzdə ona uyğun nastroyka edə bilərsiniz. Tənzimləyə bilərsiniz. Əgər kimsə bilmirsə, ümumiyyətlə Tirdə Max'ı belə xatırladım ki, hamıya məsələn videoda internetdən baxır, amma öyrənə bilmir, hər hansı nastroykaları eləyə bilmir. Kim istəsə əlaqə nömrəsi saxlayacağam, kim istəsə fərdi dərs olaraq, yaxud suallar olaraq sualları onsuz da cavab verəcəm o öz yerində. Amma fərdi olaraq dərs keçmək istəsə əlaqə saxlaya bilər. Amma kim qısa suallar istəyir, yaxud hər hansı komandada ilişib qalır, sosial şəbəkələrini də quracam. Orada da suallarınızı verə bilərsiniz. WhatsApp-la çalışın. Əgər nömrə qoymuşamsa, WhatsApp-la əlaqə çalışırsaq, çünki işdə oluram, hər an cavab verə bilmirəm. Amma orada qalsa, mən boş olan kimi sizi cavablandıracam, köməkli göstərəcəm. O cəhətdən təmənnasız rahat ola bilərsiniz. Pulsuz təmənnasız. Deməli, qardaşlar, snap bölməsi. Snap bölməsi adətən bunu silək. Məsələn, sadə bir boks çəkirəm. Ölçü verirəm. Məsələn, 100 və 10. Misal üçün. Snap segmentləri yığışdıraq. Çünki burada lişni şey olur. Bir də segmentlər barəsində bir şey deyim. 7-ni basırıq. Görürsün, poligon sayı 12 oldu. 1, 2, 3, 4, 5, 6 olmalı. Niyə? 7 olub. Poligon 12, vertikal 8. Poligonun sayını göstərir. Bunun sayını niyə çox göstərir? 1, 2, 3, 4, 5, 6. Nəysə, anlaya bilmədim. Sonra baxaram o problemə. Yəni, poligon sayını azaltmaqdan ötürüdür. Segmenti çoxaltdıqca fikir verirsiniz, kəskin şəkildə çoxalır. Poligon sayısı artaranda çox olur, həddindən artıq. Heç nə adi, primitiv elementlərdə ehtiyac yoxdur. 7 basıram, itirirəm, ehtiyac yoxdur. Snap'a qaydaq. Məsələn, bir dənə də box burada çəkirəm. Məsələn, 2.5-i qoy, 2.5 hələ ki lazım deyil bizə. Bunu da yazaq 90, elə bunda yuvarlaq rəqəmlər edirəm ki, rahat rəqəmlər olsun. Normalda bizim fikir verin, bu obyekt əgər bunun üzərinə qoymaq istəyiriksə, biz onu belə çəkərək yerləşdirə bilmirik. Snap bizim işimizə o vaxt yarar. Əgər biz perspektivdə işləyiriksə, 3 ölçülü x, y, z-deyik, düzdürmü? Bu hansıdır? Bu x, y-dir. X, y, düzdürmü? Ona görə x, y burada işləyiriksə 2.5-ə qoyuruq. Amma perspektivdə işləyiriksə 3-ə qoyuruq. İndi fərqlidir, başa düşəcəksiniz. Məsələn, 3-ə qoyaramsa, gətirirəm bu üçüncü hissəsini, tuturam, yapışqan kimi göstər. Gətirib üçüncünə yerləşdirə bilirəm. Snap'ın işi, əsas məsələ, mahiyyəti bundan ibarətdir. Yapışır. Və yaxşı, sizdə görsənməyə bilər. Görsənmir, çünki görsənmir buna görə. Snap to vertex toggle, bir də bu middle point.
yəni küncünü göstərir, fikir verirsiniz. Çünki məsələ künc tərəfini göstərir. Bax snap göstərir, özü gəlib yapışır və mərkəzini göstərir, xətti mərkəzini. Bunu mən niyə ikisini qeyd eləmişəm? Çünki bizə ən çox lazım olan bu ikisi olur. Küncünü göstərsin, mərkəzini göstərsin. Kifayətdir. Bu bir komandalar, bəli, bunlar da lazım olur. Yeri gəldikdə lazım olur. Amma bizə aslında bu lazımdır. Həmin şey, həmin bu panel, istəsən burada adam qoyur. Kimsə istəyir, girib burada üçün üstünə sağ düymə basır və görürsünüz ki, vertex, middle point. Həmin şey, vertex, middle point. Düzdürmü? Küncü və ortasını. Burada işarəyə baxaraq biz əslində başa düşürük ki, söhbət nədən gedir. Girdi basırıqsa, hər hansı bir şey çəkəndə fikir verir, gəlir girdin künclərinə yapışır. Fikir verdi, yapışdı, çəkdim, rahat ölçü ilə. Girdi ondan ötürüdür. Söndürdürəmsə, əgər o artıq görsənmir, çəkdiyimiz zaman belə qarışıq bir şey yana gəlir. Eyni şeylər, məsələn, edge phase segmentdir. Hamısı bir-bir ehtiyac yoxdur. Məsələn, phase götürürəm, bunun üz hissəsini göstərir, fikir verirsinizmi? Üzünü göstərir. Üz üzrə, üzünü göstərəndə də eyni zamanda bu üzünün kontur xəttlərini göz tutur. Məsələn, phase'i sevindirək, bounding box. Bounding box'da bax, fikir ver, boxun künclərini, bütöv kvadrat görürsünüzmü? Dəqiq şəkildə küncünü tutur. Künc hissəsini tutdu. Bunlara özünüz baxarsınız, əsasında bizə lazım olan vertex və bounding'i göstərək middle point. Yəni mərkəz. Bizə ən çox lazım olanlardan biridir. Üzərində klik edərək biləcəksiniz ki, söhbət nə gedir. Görürsünüzmü? İşarə başında çox sadə, rahat başa salır. 3 bucaqdır, küncünü göstərir. Deməli 3 bucaq, görürsünüzmü? Bu şeyin, kvadratın kontur, xəttin özünə yapışır. Hər harasından asılı olmayaraq. Biz onu söndürürsə, burada yapışmaq olmur, avtomatik mərkəz və küncə yapışır. Bu da nədir? Üzünə yapışır. Artıq üzünü tutdu. Üz hissəsinə yapışır artıq. Onu da söndürək. Deməli, məncə aydın oldu da, snap nə üçün oldu? Biz obyekti götürdük, küncünü gətirəndə, fikir verirsiniz, dəqiq küncünə gətirmək lazımdır. Götürdük, gətirdik, yapışdıq, qoyduq. Bir də var ki, məsələn, yapışırsınız, olmur. Məsələn, tuta bilmirsən də, indi klaviaturda probel işarəsi var, uzun. Probel, boşluq işarəsinə edəyim. Onu bir dəfə basırıq. Bu da blokluyub. Bu blok işarəsi avtomatik. Lock selection. Burada yeni komandalar. Bir neçə lock selection. Bax, ya bunu basırıq birbaşa. Blokları artıq biz bunu seçə bilmirik. Fikir ver. Ancaq bizim işimiz buradadır. Biz heç nə seçə bilmirik. Bir də basıram, blokdan ya çıxardıram, ya boşluğu basıb lock eləyirəm, fikir verir, ya da buradakı lock işarəsini bağlayıram. Artıq biz bu obyektlə işləyirik, başqa heç bir obyektdə üzərində klik edə bilmərik. Bunu ondan ötürdüm. Gətirdim, küncünü qoydum, işimi bitirdikdən sonra lockdan çıxartdım. Artıq bu başqa bir obyekti seçmək olar. Məsələn, bu neçə idi? 90. Bunu silək, delete, seçirəm. Məsələn, lock eləyirəm ki, heç nə seçməyim. Shift-i basılı saxlayıram və küncündən tuturam, gətirirəm bu küncünə. Fikir verdinizmi? Copy, OK. Yenə Ctrl düyməsini sıxıram klaviaturda. Gətirirəm, üzərində basıram. Fikir ver, niyə bastı? Bir dənə burada, bir dənə bunun üzərində. İkisini birdən seçirəm. Və lock, yaxud buradakı lock götürürəm. Yenə Ctrl-u basıram. Buradan götürüb bu birisine qalınmadı. Çünki birinci shift-i basmamışam. Götürüb kontrol basmışam. Shift-i basıram, sıxdım. Amma mişqanı heç nə buraxmıram. Amma shift-i buraxmıram. Üzərinə gətirdim. Mişqanı buraxdım. Vəsiyo. Shift-i də buraxıram artıq. Copy. Instance reference bunu sonradan başa saladan bu dəqiqə lazım deyil. Ətraflı keçəcək. Copy. OK. Vəsiyo. Gələ keçmişkən, gələ onu da başa salım. Fərqi nədədir? Copy elədik. Copy olanda hər biri ayrıca bir obyekt olur. Amma
Fərqini indi bir dənə sizə izah edeyim. Fərqi nədədir? Məsələn, bunu kopyaladıq. Biz də burada kopya ilə elədiyimizlərdir. Burada isə kopya eləməyəcək. Tuturam. Yenə təkrar deyirəm ki, yadınızdan çıxmasın. Shift-i basılı saxlayıram. Hansı küncdən yapışacaqsa klik elədim mişqa ilə. Gətirirəm bu bir küncünə. Və mişqanı buraxıram. Shift-i də buraxıram. Kopya var, instans var. İnstans etdiyiniz zaman nə olur? Belə baxanda heç nə olmur. Amma üzərinə gətirəndə görürsünüz bu biraz instans olduğunu burada bəlli edir ki, instansdır. Və bir dənə də instans eləyəcəm ki, tam sizə aydın olsun. Snap niyə göstərmir? Shift-i basıb çəkirəm, klik edirəm, OK, instans. Fərqi nədədir? İndi bunu qiymətini dəyişəndə hamısı birdən dəyişir. İnstansın ona görədir, instans. Amma kopya edərkən sadəcə birini dəyişirsən, bu birini dəyişirsən. Başa düşdünüzmü? Fərqli cəhət nədədir? Məncə, snap bölməsi aydın oldu. Əgər biz frontal 2D-də işləyiriksə, biz avtomatik 3-ü qoyuruq 2-yə. Niyə 2-yi 10-5-ə qoyuruq? Çünki biz bunu dartan zaman hərəkət eləyəndə bunun yeri dəyişir. Amma 2-5-də olanda həmin koordinat üzrə qalır. Sadəcə düzünə biz yerini dəyişmiş oluruq. Başa düşdünüzmü? 2-5-ə qoyuruq, dəyişirik. Amma perspektivdə 3-ə qoyuruq. Bunu yadınızda saxlamayın. Aradakı fərqi başa düşməsi üçün siz gərək işlər görəsiniz ki, tam tutasınız ki, nə üçündür. Aydındırmı? Fikir verirsiniz. O biri görünüşdən o tərəfə də getmək istəyir. Sağa sola da hərəkət edir. Amma biz bunu 2-5-ə qoyarsaq, görürük ki, ancaq x, y, görürsünüzmü? Y, x koordinatı üzrə hərəkət edir. Bu biri tərəflərə, yəni demək istədiyim, bu tərəflərə hərəkət eləmədi. Fikir verdinizmi? Mən hərəkət elətdirdiyim zaman. Ona görə də biz yadınızda saxlayın. Frontalda 2-5, perspektivdə 3. Məncə bu da aydındır. Növbəti komandamız Angle Snap Toggle. Angle'dır. Bunu söndürə də bilərik, yandıra da bilərik, yanlı da qala bilər. Məsələn, lap söndürərək qarışdırmayaq. Angle, fikir verin. Move-a aiddir bu. Rotate-a aiddir bu birsiz. Angle. Scale-a da aiddir bu birisi. Çox rahat yadınızda qalacaq da məncə. Düzdürmü? Fikir verin. Move-a aiddir bu. Rotate-a aiddir angle və scale-a da aiddir faiz işarəsi. Faizlə böyüdürük də, yəni məntiqlə başa düşürük də. İndi rotate-i başa salaq. Bu olmayan halda, sönürlü halda biz bunu döndərəndə görürük ki, qarışıq bucaqlar verir bizə. Fikir verirsinizmi? Ya biz buradan verməliyik 45, belə döndərməliyik. Yaxud da biz hər dəfə rəqəm verə bilmirik, yaxud görməliyik. Çünki dizayn proqramında işləyirsə biz görməliyik. Snap-i yandırıram. Snap-i yandıranda fikir verir angle snap-ını. Klik edirəm, döndərmək istəyirəm. Döndərəndə fikir verin 5, 10, 15, yaxşı harada görsənir. Və burada, bura fikir verin, bu işarələdiyim yerə. Fikir, burada döndərdikcə 10, 15, 20, 25 dönür. Yaxşı, mən 15 istəmirəm. Mən istəyirəm 1 dərəcə hərəkət eləsin. Bunun üzərində sağ düyməni basırıq və görürsünüz angle-ın parametri, angle 5. Biz bunu edirik 1 dərəcə, 1. Və x edirik. Burada belədir. Saatını görürük, 1 yaddaşında qalıb. Biz artıq döndərdiyimiz zaman görürük ki, 1, 3, 4, 5, 6, 8, 9, 10, 11, 12 və bu cür bütöv rəqəmlə 1-1, amma biz bunu döndəririk. Və yaxud da eləyirəm tutam ki 15 dərəcə. Biz artıq döndərəndə çox uzun getməyək deyə tez döndəririk 15 dərəcə. Fikir ver, 15, 30, 30, 45, 60 və bu cür döndəririk. Bu işimizə uyğun olaraq özümüz nastroq, yəni ayarları düzəldirik.
Məncə snap da aydındır, çünki burada snapla əlaqəli başqa parametr yoxdur. Percent isə bu parametr isə lazımdır. Bu faizlə işləyəndə, zaten buranın basında yenə həmin şey gəlir. Faizlə işləyəndə, yaxşı, hələ faizə qayıtmayaq. Scale-i götürək. Scale-i qeyd elədim, hər hansı bir obyektdir. Biz bunu böyütmək istəyirik. Fikir verirsiniz, böyüdəndə 121, rəqəm 1-1 gedir. Yaxşı. Biz istəyirik ki, bunu 10-10 yox. Yox, bunda niyə belə ödədir? Hə, qarışıq rəqəm verir. İndi biz istəyirik ki, biz 10-10, 110, 120, 130, 140 belə böyüdür. Və yaxud da nastroykanı edirik, 10 yox, 5%. Misal, böyüdən zaman 5% böyüdür. Eyni zamanda sizin 50% qoy, 100% qoy, oje səndən özündən asılıdır. Normalda 10 olur. Angle-ı da 5'ə qaytaraq, çünki mən 5'ə özüm öyrəşmişəm. 5 və 10. Close. Məncə transformunda scale-in özü də məncə sizə aydın oldu. Bu scale-in digər formalarında mən ikisini də başa salmışdım. Məncə burada elə bir çətin işlən yoxdur. Özünüzdə baxarsınız, təkrar bir danışmağa ehtiyac yoxdur. Bir də bizə lazımdır, bax, Sniper, Snap, Toggle. Yaxşı, bu nə üçündür? Bunu belə eləyək. Əvvəlcə move-u götürək, bir dənə izah eləyim. Məsələn, move-la biz burada qiymət veririk ki, bunu söndürək. Məsələn, biz hərəkət elətdirmək istəyirik. Burada qarışıq rəqəm fikir verirsinizmi? Necə gəldi rəqəmdən biz onu sürüşdürmək istəyirik. Düzdürmü? Fikir verirsiniz. Mində birlərin də qarışıq bir rəqəm verir. Qaydaq. Əvvələ, hop, hə. Əgər biz bunu yandırarıqsa, fikir verəcək, indi fikir verin. Biz bunu hərəkət edəndə 2 olacaq, 3, 4, 5, hər şey yerindədir ya, fikir verin. 6, 7, 10, gördünüzmü? 1-1 hərəkət edir. Yaxşı, bunun ayarlarını mən necə düzəldə bilərəm? Bunun da ayarlarını sağ düymənin üzərində klik edərək, və görürsünüz, burada gəl bunu tap ki, bu hardadır? Bu snap 1, görürsünüz, bu odur, 10 eləyirəm, məsəl üçün. Okey, artıq biz bunu hərəkət etdikdə 10-10 hərəkət eləyəcək. Bizə bəli lazım ola bilər, bəzən elə şey var ki, məsələn, stoldu yerləşdirmişik, dizaynda yerləşdirmişik. Biz onu hər 5 santim, 1 santim, 10 santim, 10 santim uyğun sağa sola tərpətmək istəyirik, məsələn. Özümüzə uyğun bir standart qururuq və tərpətdikcə tez-tez belə dəyişirik. İndi adam var elə tutur, məsələn, elə tutub dartda oyanmayan qoydu, İndi adam var ki, elə dərinliyə gedir, başlayır bir-bir eləməyə, oynamağa da, necə deyələm. Mən də özüm arada bir olur ki, belə məzələnirəm, necə. Amma normalda mən də istifadə elədiyim komandadan biri deyil. Məncə bugünlük bu qədər, çünki başqa bir şey hələ ki yadıma düşmür. Snaplər məncə hamısı aydın oldu. Burada parametrə girmişkən sizə bir dənə şey deyim. Level undo. Görürsünüz mü? Bu Ctrl Z-dir. Geri qaytarma. Ctrl Z eləyəndə 20 əməliyyatı yaddaşında saxlayır. Əgər kompüteriniz yaxşıdırsa, RAM-ı yüksəkdirsə, parametrlər yaxşıdırsa, bunu artıra bilərsiniz. 50-100 qoya bilərsiniz ki, çox dala qayıda bilək. Məsələn, 100 qoyaq. Amma çox qoyanda bu aşıqqa verir. Elə hələlik 20-də də qalsa yaxşıdır. Çünki mənim başıma gəlir, laf çox yaddaşda verəndə Ctrl Z edəcəm, aşıqqa verir, proqram çıxır. İşlədiklərimiz də getdi. Ona görə tez-tez saxlanit eləməyi, işlədiyiniz faylları save eləyin. File save, bildinizmi? Yaddaşda verin. Oldu dostlar, kanala abunə olmağı, like etməyi və komment yazmağı unutmayın. Nəsə sualınız olarsa şərh bölməsinə yazın. Əlaqə qoyduğum əlaqə vasitələrlə mənlə əlaqə saxlayıb bilmədiyiniz, unutduğunuz hər hansı nəsə, sizdə nəsə alınmırsa deyərsiniz, mən sizə köməklik göstərərəm. Oldu, hələlik növbətdə sizə görüşmək üzrə. Sağ olun.